Salam, hansı gün? Yazılan bu xanım da sənlərə. Hə. Yazdırmışam, hə. Gələcəkdə. Ödəniş eləmişdi. Yox, onda. Buradayım da ben sen. Burada atıram. Burada atacağım. Aha, tamam. Yazayım. Yaz. Hamısı bir-bir mənə göstər, qiymətlərini deyim. Bunlar hər sayrı 6 manatdır. Bunları yazın. Yaz ki, bir yerdə yaz. Primer. Elə primer yaz, ikisi də eyni qiymət. Boş verəyim, bir də yaz. Primer. 2 ədəd 6 manat. Canlı işləyir, yoxsa azalıb? Salam Arzu xanım yazım, yorulmayasınız. Çox sağ olun. Adam azalıbdır, çünki yaxın səhər. Hə, 80 nəfər var. Burada da. Bayaq 150. Gəl söndürək, təzdən yandıraq bu xoddan. Canını. Hə, bəyənin nə qədər idi? 20K. Oy, səhərdən canlı açmışam, budur. Söndürəm. Deyəm. Salın, getir. 30-cu saniyədə onu verərsiniz. Ekranı bəyənən qızlar. Şəxsiyyət vəsiqəsinin arxasını atmaq lazımdır. Yox, yox. Təkcə ad familiya olan tələb qeydiyyata salmaq üçün sizə. Çünki ora sayılan olacaq adam. 100 nəfərdir ki, şu anda. 2 ədəd 6, 12. Birinci 6 yazırsan, sonra 12. Bu neçənci klientinizdir? Sənə nə? Gündəlik hesablayırlardı. Hesablayacağım, baxan. 2, 6, 12 yazdım. Burada yazmalısın, miqdar 2 dənə, qiyməti 6, məbləğ 12. Sonra yazdım. Hə. Baxım nə yazdım. Hə, indi orta başqa nələr var? Bir qusaçka yaz. Hani o ikisini bir yerdə yazın. Onlar atgın kloka. Nə yazdın, kloka atacaqsan? Kloka. Götür. Sizden. Yox, aç oranı, qırmızı klok götür. Öldürəcəm səni. Ekranı bəyənin, qızlar. Salam, marka neçəyə edirsiniz? 90 manat. Demək, hesablama xanım, cərdiyə görə soruşdum. Neçənci müştəri olduğunu. Nəyə görə soruşdum? Cərdiliyə görə. Gəl, hansı film onundur? Cəldiyi anlamadım. O nə demək? Yəni, cəld işləyirsiniz, onun onun üçün soruşur. Yəni, neçəncə klientinizdir? Kusatika, bir dənə. Bəli. Bir dənə, hə, 30 manat. Bana bax. Bəs möblə? Bir dənə 30 manat ilə onu yazacaq. Gəl, bu yer qəşəng qatıldı. Hansı? 4 manat. Bizim işlədiyimiz kimi. Deyirəm də, lavandanı da yandırım qəşəng qatıldı. Çox qəşəng geyildi. Mənə çox xoşum gəldi bu gildan. Siz işlədimisiniz bu gildan? Həbbə. Yox, yox. O biri xanım. Mən bunu təzə işlədirəm. İşlətdim, xoşum gəldi. İkinci dəfə dedim, alın. Əfsanədən götürmüşdü. Hə, əfsanə dedi, gedə bir yerdə nə lazımdır götürəyim. Bir yerdə işləyirəm. Hansı rənglərini almışsınız? İkisini bir yerdə 9 manat yaz. İkisi bir yerdə 18. 2 dənə 9, 18. Hə. Hə. Nə dediniz siz? Eşidə bilmədim. Nəsə dediniz? Böyüklərinə yox idi. Hə. Böyükləri qutarıb, indi gələcək. Zakaz vermişik. Şahat vaxtı gələrəm, orada da müştəri
Bazen de işletmişsin. Hamsından götürdüm. Hayır, bazen de. Yok yok, onlar kalsın. Bu orta parmakta bir bazı enlik görürdüm. Ona göre sıktım. Oradaki çok sıktı yani. 6 manataydı kıymeti. 9. 9, 2 tane 18. Günler yatağı. Günler her şey bazı adım. 9 diyendi günler yatağı. Niye sana frezeleri 3 manatlı bir elliye bir elliyle 3 manatta? Ben de dedim gözlüğü var, spamı gözlüğü. Niye sen bazı kabaktaydın da bir de baba. Ekran beğeni. Karahtım o günlüğü. Seher seher gelip de ay günlüğü ben blok çekirem diye tırnağımı örtüm. O da deyir ki, yaxşıdır. Nə danışır sana? Arzu hamı istifadə edir. Yaxşıdır, hə? Götürüb bazan verir. Ondan da təbii bir dəfə çəkirsən bir şey. Ağa, bo. Lakaq elədir daimonda. Bazan verib deyir ki, bir dəfə çəkirsən. Ya dedi ki, bəlkə dala gətirir. Günlər də yox ya, bazan açıb sonsa dala gətirmək olmaz. Ya, günlər. Günlər izləyirsənsə bizə darıxırıq sənin üçün. Güllü çıkan. Olay ki, baldızım gelsin. Ben dırnağıma gelmişim. Yani buradan geç çıkacağım da. Sonra neçen kim oradasınız siz? Çatmaramsa sabah seher seher. Tezden gelsem olar. Saat neçede işte olarsınız. Sen de fırladın. Hanımlar ekranı beğenin. Mama Fedih gelen kimi ettiğinin tez düşsün Primerke'ye. Primerke'ye çağırıyorlar. Fırlanda. 3 tane değil. İstersen ben değil miyiz? 3 tane değil. 1 dakika bir bazen. Kızlar ekranı beğenin. Gel hansı geldi nömrəsini deyərdiniz. Diamond'dan bir nömrə. 30 saniyədə mi var? Yox, yox. Onlar qalacaq. Hamlar ekranı beğenin. Bəs gelin Arzu xanım. 6. Neçə dənə? 3. 3 dənə. 18. Kızlar ekranı beğenin. Siz geldi ve tipsiyle dinle araşıyı ne edirsiniz? Beğendim. Üç tane 18. Fırlama. Büyük ikisi şeydi. 4 manat. 6. Kızlar ekranı beğenin. Neçə nəfər izləyici? 78. Bəyəni nə qədərdir? 25. Xanımlar ekranın bəyənində. Göster hansıda. Ya bunu götürdüm. 3 manat. Yonun orada var idi. Eğer istersen yonunda var. Bu ya ondan bir deneydi. Yo, içindekiler düşüptü qırağından. Orada var, çoxdur.
Yenə istəyirdiniz? Saat gəlin, laqlarda götürəcəm. Bu sonra kağızının birini kəs vergilənə, o biri kağızınkilər orada düşüblər. Yaxşı. Burada. Salın. Hə. Getir. Üç. Kızlar ekranı beğenin. Sen bana işte su döktün getirdin. Ben yani şiş elədim koydum onu. Ha? Yok istedim. Sen versin. Sanma pardon. Kızlar ekranı beğenin bir dən baxaq görə kim var kim yox. Salamünaleyküm. Bey, bey. Nunu yazır. Bey. Mənim sözümə bağlı. Bayaq nə oldu canlı söndürdü. Oy, küstüm. Küstüm söndürdüm. Kızlar bir dən canlını bağlayıb açacağım indi təzdən. Geri dönüşlərsiz. Biz bağladığımız müddətdə girin axırıncı videonu bəyənin. Böyük hərflərlə yorumlar yazıb səhifəmizə dəstək olun. Ağ geldi, bəli. Ağ yox, süd rəngində geldi. Bağlayıram canını, indi geri dönüşləyəcəm. Siz o vaxta kim girin axırıncı 5 dənə videonu bəyənin. Böyük hərflərlə yorumlar edin. Bunun da videosunu sizin üçün paylaşacağım. Baxarsınız, öyrənərsiniz, işləyərsiniz. Fikirlərinizi də yazarsınız bizə. Alo. Alo, sen haradasan baba? Haradasan? Evde sen, rıcak mısın eve? Yani evde sen de akşam dediği rüyam var giden sen ona göre. Doğrudan. Onda ben sen diyen de ben gelip götürebilirsem Morik. Metro ile neler? Ha, çünkü akşam bilmeyeceğim. Özde taksiyle de geç olur. Bir saat olur eve gitmemiz. Az qalıb da. Təxmini nə qədər vaxt? Təxmini hardasa yarım saat 40 dəqiqə götürür. Tamam. Çünki getməliydim. Mən gözləyirəm evdə. Yoldaşım nə qədər mesaj cavab verir. Sən gözləyir oturub. Onlar gelsinler, siz sonra gidin de. Mən tək koymayacağım. Yox, özü de gelsin de. Seninle bir yerde gelsin. Evdekilere gelip gözleyen değil, ama sabırsızdı. Onlara gelsinler, azıcık hanım. Doğduracaktan. Sabah tez gelir ya. Hə, sabah tez gelicek. Çünkü mən gitmeliyim sabah tez. Saat 10'da. Təsir saat 10'da hamısı gəlb, mən evdə ilə yatıram. Elə olacaq, elə. Nigarda var, bahça. Bilirəm, mən forma gəlib başa salmalı. Bir salar. Görürsən, nə yaxşıdır, sebebələr. Kağızda soğursan. Kağızı qoyursun, sən də geri yığırsan, bir şey qutardı. Nədən qorxursan? Hər nə yaşı kağıdır, soğursan. Sən primerkaya çağırır, düş primerkaya. Ən əsan şey, nə olubdu o qədər? Gələk, onu da mən göstərmə. Hər nə yaşı kağıdır, soğursan. Üstünə də geri qoyursan, bir şey qutardı, getdi, hə? Murik, fəkiş evə çatan kimi denən primerkaya düşsün, dərzi çağırır. Fəri, atdı mənə şəkildə. Prosta, sabahı bizdə yazılan var, mən onunla danışım. Sən hələ mamanı çağırma, bir-iki gündən sonra çağırma mamanı. Yaxşı? Hə, yaxşı, fərq yox. Sağ ol. Arzuluş. Hayca. Gəl. Nə geçirəm sənə, Aydoğuz. Otur da söksünlər, otur gəlmə, mən şimdi tiram. Aydoğuz, tiram vəfanı. Şələm, həmçin vəfanı, anacınmış. Hə, azın çox geçənsən, çox gözəlsən.
Rəng sənə çox gözəl yaraşır. Baqat göstərir. Əla şəkil çəkmək istəyirsən, köşəyə hədiyyəm. Məzələnirsən, hanı? Ayda, bu qız tələsir, nə olar, otağa çıxı qoy, mən çəkim, sonra gedim. Ya çıxar, çöldə qoy. Gətmək də. Qız tələsir də, qoyub çıxa bilmirəm. Gətməyim bura. Bura? Ay, tamilla. Bəlkə ortaya qoy, ora qoyasam, mən çəkim, sonra gedim. Bizim həlliyəncəkdir də. Onu bağlamışam, Axşam gecə saat 7-də baxmışam ki, boy, onu dağım günüdür. Və çağırmamış da? Eləmir ki, ad günü. Sürpriz deyil. Hə. Restoranına gedir. Onun restoranı var. Doğrudan, harada da? Onun zamanında da, bax. Ay, nə qəşəyir. Vəfə, əkiz qız olan ayda nə gözəldir bu. Hə, əkiz qızları olan. Hə, bildim. Az gözləyim, onunla şəkil çəkməm, o planetə çəkimdə də olar. Tez olacaq. Onunla şəkil çəkməmək olar. Salın. İncədir hə. Baxın bir dənə onu necə incəsən. Çox sıxıldı. Qutdan bu qravanı verin. Əvvəl bunu yazıram. Yadımızdan çıxdı bu yaxlarımız. Qızlar, bir dənə canlı gəlin baxın. Arzu xanım, siz sabah yoxsunuz da. Yox, varam. Üst forma yıxsın da. Varam, varam. Qızlar varam. Sabah varam. Gelin adı nədir? Gelin adı Diamond. Yıldırım Çaxır. Mən gedərəm. Sonra siz oturub yığarsan bir dənə forma gelişdə. Çünki sabahım gəlir müştəri, model gəlir. Yaxşı? Sessiz, qoxur. Mən gedəndən sonra da... Görsənmir. Görsənmir? Yox, görsənmir. Görənir. Öz zınaqlarınız həmşə kimi möhtəşəmdir. Çox sağ ol, quzu. Niyə lar tarzı ideyası? Arzu xanım, siz formanı verəndə sıxmırsınız, sonra sıxırsınız. Yo, baxır formaya. Məndə iş texnikası fərqlidir, qızlar. Mən hamı kimi eyni işləmirəm. Mən işə əsasən sıxma işini görəm. Ehtiyac varsa sıxıram, yoxsa yox. Sən sabah gəl, bəlkə bizə də kimsə gəldi modelə. İşimizi qutaranda sonra... Onun bir dənə hamısını sağa qoy qurusun. Mən bir dənə sizin telefonu götürüm, gedim, gəlim. Mənə göndərər söz. Mən orada bir dənə hədiyə gəlib də qızlar. O xarab çıxdı. Niyə? O, oturdu. Qızın əlində vurdum, gördüm. Belə olmur ki, bu. Qalq aldı şimdi sən bura, boy verə bilərəm. Birin görüm, soruşdun, bir səs. Hə, sən. Alo. Hadi. Alo. Bir 40 dəqiqə qalmış. Ha, akşam yığmasında aça bilmirəm. Əlim zamitdir mənim.
şey edeyim. Bitirirdin ha, az kaldı. Ben bana Murat bilir de, başa salsın, ona kurban sen, ben başa sala bilmirəm indi. Sizde dursuz, ben sənət bir mülkiyə getməlisin, sən haradasan? Snapchat var orada. Təqiş, Nizami Mol'un qarşısında, Nizami Mol'un yanında yanında Nizami Mol'un. Oradan taksiyle bura bir saatlik yoldu. Bu boyda istersen yanında saklayabilirsin. Arkası olanlar bir ki, bak bilincine olan da arkalıdır. Beli olan da sadedir. Arkası yoktur. Yok, bu burada hanımın öz dırnağının ana dırnağlarında arkalıdır. Hə, forması arkalıdır. Burada da ona göre cüzi arka əmələ geldi, ama bu arkalı değil. Hem de ki dırnağlar düz, düz olmuyor. Ellerimizin yarış. Sen de de şeyde de yine olmuyor ki bizde de. Özü ocağa çekip. Ekranda. Hanımlar ekranı beğenin. Bağışlayın. Zeng gelirdi. Mecbur olduk söndürdük. Söndürmedi ki söndürücü çıktı. Görünmüyor yazılı. Görünmür. Yine bu iki görünür. İnanmıyorum yarım saatte çok şanlısı. Hanım sabah seher saat tezlerinden gelse var. Kim ister? Biz birimiz diye primitiye çağırdık. Görünür indi. Biraz da kısaltsam geçer kalmayacak, kobud olacak. Ama rahat olacak. Hoş geldin. Çok soğuk kalacak da. Sizin ağızlara bakır. Her defa size arzu ettiğini deyilsemiyorum, eləmem. Bir de çıxartırı var. Bir mən belə koşturum. Niye? Her şeyi gözlemleri koşturur ama deyilmem. Mən hoşuma geldi, etmirəm. Zuan. Bizde de zuanlı deyil, buna uzunma. Buna nefes edin. Geç kısaltın. Dedi bugün biri biz eləməliyəm, dedim o çatmıyor. Hatta yarım saatçı kimi dedi bu zəmini çatmıyor. Hatta da dərs dərsimləri görmür, deyə ciddiyim tezdən mən gəlmək. Sabah dildə sınadı, deyə sandıq sana. Yani hamı iştahlarımın gedikdən. Eşkimi de yoktu, benim en azından bir tasarımdan bağlı. Şerbetler. Bu ne forma gelir, kadar
Yoksa bir bacı arkası olacak. Çünkü hanımın özür naharı arkalıdır. Ne kadar çalışsak da sadece salonu kaynağı eləsəydi, köbut kalacaktı. Yeniden incidi. Yeniden incidi. Çok. Yine de. Peki bana tutabilir misin? Aha, tüz gördüm, gördüm. Yani burada ilişen yeri var. En geçenki avgir hansıdır? En geçenki avgir... Diamond'ın geri. Hiç yok, güzel alıştım. Forma gel 70 manat, artı kaynağı 90 manat. Anda, dön bir ışık var.